İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi Qarabağın inkişafı sahəsində araşdırmalarını davam etdirir. Mərkəzin rəhbəri Vüsal Qasımlının fikrincə, Qarabağın reinteqrasiyası ilə Azərbaycan iqtisadiyyatında kapital artacaq. 2021-ci ilin dövlət büdcəsindən ayrılan 2,2 milyard manat vəsaitlə yanaşı dövrəyə cəlb olunan milli sərvət, torpaq, meşə, su, faydalı qazıntı, əmlak və mədəni sərvətlər kapitalın həcmini, əsas fondları artırır. Azərbaycanda əmək ehtiyatlarının sabit qaldığı şəraitdə kapitalın, əsas fondların çoxalması kapital tutumlu iqtisadi artımı sürətləndirir. Yaradılan yeni əsas fondlar müasir texnologiyalara əsaslandığından daha çox fond verimliliyi, yəni hər manat kapitala düşən məhsulu artıracaq. Digər tərəfdən də Solo modelinə görə Qarabağda kapital qoyuluşu sıfırdan başladığına və tarazlıq nöqtəsinə məsafə çox olduğuna görə daha çox dəyər yaradacaq. Necə ki, 2-ci Dünya müharibəsindən sonra Almanya və Yaponiya dağıntıların üzərində rəqabət qabiliyyətli iqtisadiyyat qurdular. Qarabağda dövlət sərmayələri katalizator, qeyri-dövlət sərmayələri isə driver olacaq. Təsadüfi deyil ki, bu günlərdə Standard & Poor's agentliyi Azərbaycanın yerli və xarici valyutada uzunmüddətli suveren kredit reytingini BB+B səviyyəsində təsdiqləyib. Reyting üzrə proqnozu isə mənfidən stabilə yüksəldi. Agentlik bunu Qarabağın azad olunması və atəşkəs razılaşmasının imzalanması nəticəsində təhlükəsizliyin, maliyyə sektorunun və tədiyyə balansının risklərinin azalması ilə əsaslandırıb. Vüsal Qasımlının fikrincə iqtisadi artıma təsir göstərəcək daha iki amil var. İqtisadiyyatın özünün səmərəliliyi və insan kapitalı. Prezident İlham Əliyev Qarabağda yeni, daha səmərəli idarə etmə modelinin anonsunu verdi. Hətta Prezidentin xüsusi nümayəndəliyi institutunun yaradılması barədə göstəriş verildi. Qarabağ Dirçəliş Fondu yaradıldı. Bu, inkişafın Qarabağ modelinin əsasının qoyulmasıdır və uğur qazanacağı təqdirdə Azərbaycanın qalan ərazisində də tətbiq ediləcək. Qarabağda smart region yanaşması tətbiq edilir. Müasir şəhər salma, 4-cü sənaye inqilabının çağırışlarına uyğun yanaşma, xarici kapital və ən əsası yeni idarə etmə modeli. Ermənistan üçün yükə və buxova çevrilən Qarabağ, Azərbaycan üçün inkişafın driveri və ilham mənbəyidir.